münasib edir, Azərbaycan Kubokunun birinci mərhələsi bugün başa çatır. Son oyun günündə idmançılar qrup ötüşmələri növündə mübarizə aparırlar. Ümumilikdə 62 velosipedçinin qatıldığı turnirdə idmançılar Elite U23 yaş kateqoriyası üzrə 80 kilometr, yeniyetmə oğlanlar və qadınlar isə 48 kilometr məsafə qət etdilər. Mübarizənin nəticələrinə əsasən Elite U23 yaş kateqoriyasında Musa Mikayılzadə, yeniyetmə oğlanlar arasında Ravi Rızayev, qadınlar arasında isə Victoria Sidarenko bütün rəqiblərini qabaqlayaraq yarışı birinci tamamladılar. Bu ilin, bu sezonun ilk yarışıydı, Azərbaycan Kuboku. Dünən fərdi ötüşməkdi. Çox yaxşı keçmişdi, 7 kilometr məsafəyə sürmüşdü. Qızların arasında birinci oldum, ikinci yerə 30 saniyə udmuşam. Dünən asan idi, çünki külək bu qədər çox deyildi. Bugün biraz çətin yarış olmuşdu, 48 kilometr məsafədə yarışırdıq. İki qız biz atrıvdaydı, elə ikimiz də finişə yaxın mübarizə apardıq. Qalib oldum. Turnirin qalibləri diplom və medalla təltif olundular.